Verilmiş kvadrat tenliği tam kvadrata tamamlayarak köklerine tapın. Tenliğin kökleri dedikte x'in hangisi kıymetlerinde y'in sıfıra beraber olması nezere tutulur. Bu tenliğin kökü demektir. Tenliğin kökü x'in ele bir kıymetidir ki bu kvadratik fonksiyonu sıfıra beraber edir, yani y sıfır olur. Demeli bunu halletmek için y beraber de sıfır yazmalıyık. Sıfır beraber de 4x kvadratı üstü gel 40x üstü gel 280. Burada edeceğimiz ilk emel bütün bu 3 hattı 4'e bölmektir. Bununla tenlik biraz sadeleşecek. Her bir hattı 4'e bölek. Demeli 0 beraberdir x kvadratı üstü gel 10x. Üstü gel 280 böl 4 edir 70. Üstü gel 70. Aslında gelin bu 70 ədədini biraz kenarda yazım. Çünkü bunu etmekte bir məqsədim var. Burada bir sıra əməlləriyle yekunda bu ifadəni tam kvadrata tamamlamalıyıq. Deməli deyilir ki, tam kvadrata tamamlamalıyıq. Yəni hansısa bir ədədin kvadratı olmalıdır. Bu tənliyin ən azı bir hissəsini cəmin kvadrata kimi yazıb x-i tapmalıyıq. Yaxşı, bunu tam kvadrat kimi necə yazaq? Burada 10x var. Bunu tam kvadrat kimi göstərmək üçün onun 2-də 1-ini, yəni 5-i götürməli və onun kvadratını tapmalıyıq. Onun 2-də 1-i 5-edir. Kvadratı da 25-edir. Bilirik ki, tənliyin sadəcə bir tərəfinə 25 əlavə ediriksə, eyni zamanda ya digərinə də əlavə etməli, ya da sonra həmin 25-i çıxmalıyıq. Bu barədə düşünün. Bərabərliyi dəyişmədim. Sadəcə 25 əlavə etdim və çıxdım. Deməli, sağ tərəfə heç nə əlavə etmədim. 1 milyard əlavə edə və çıxa bilərəm. Bu bərabərliyin mənasını dəyişməyəcək. Deməli, tənliyimiz olduğu kimi qalır. Burada etdiyim yeganə əməl sayəsində görmüş olduğunuz bu 3 vahidi cəmin kvadratı kimi yaza bilərik. Burada x kvadratı var. 2 vur 5 edir 10. 5-in kvadratı edir 25. Deməli, bu x üstü gəl 5-in kvadratıdır. Buna kvadrata yüksəldib əmin ola bilərsiniz. Olacaq x kvadratı üstü gəl 5x vur 2. Yəni 10x üstü gəl 5-in kvadratı. Yəni 25. Deməli, buradakı 3 vahidi belə yazırıq. Sonra isə buradakı 2 hətti toplayırıq. Deməli, mənfi 25 üstü gəl 70. Mənfi 20 üstü gəl 70 edir müsbət 50. Sonra 5-də çıxırıq. Edir müsbət 45. Deməli, bu tənliyin formasını dəyişdik. 0 bərabərdir x üstü gəl 5-in kvadratı üstü gəl 45. Ən əvvəldə bunu vuruqlara ayıra bilərdiniz. Amma bizim istifadə etdiyimiz bu üsul, yəni tam kvadrata tamamlama üsulu ilə hər zaman tənliklərinizi həll edə bilərsiniz. X-i tapmaq üçün hər tərəfdən 45 çıxaq. Tənliyin sol tərəfində mənfi 45 qalacaq. Sağ tərəfində isə x üstü gəl 5-in kvadratı. Bunlar islah olunur. İndi isə gəlin tənliyin hər iki tərəfini kök altına salaq. Bunu edərkən nəzərimizə maraqlı bir nüans çarpacaq. Belə ki, burada mənfi ədəddən kök almaq istəyirik. Əgər həqiqət ədədlərlə işləyiriksə, mənfi ədədlərdən kök ala bilmərik. Çünki heç bir həqiqət ədədin kvadratı mənfi bir ədəd vermir. Yəni, x nə olursa olsun, bunu 5 ilə cəmləyib kvadrata yüksəltdikdə, mənfi ədəd almağınız mümkün deyil. X-in bu tənliyi ödəyən heç bir həqiqi qiyməti yoxdur. Çünki x-in hər hansısa bir qiymətini buraya yazıb, üzərinə 5 gəlib, alınan ədədi kvadrata yüksəltdikdə, mənfi bir ədəd ala bilmərik. Deməli, bu tənliyin həlli yoxdur. Əslində, növbəti dərslərimizdə kompleks ədədləri öyrənəcəksiniz. Ancaq hazırda bu kvadrat tənliyin həqiqi həlli yoxdur. Bu qədər. Əslində, bu ifadəni vuruqlarına ayırmaq istəsəniz, bu sizə çətin olacaq. Çünki bu ifadəni vuruqlarına ayırmaq qeyri-mümkündür. Ona görə ki, onun həqiqi kökləri yoxdur.